Hamıya salam dostlar, mən Fərman. Bugün sizinlə bir yerdə Batman Arkham Origins oynayırıq. Müvəqqəti olaraq bir bölümlük oynayırıq. Bir iki məlumat verəcəm sizə. Daha doğrusu bunu bir bildiriş olaraq qəbul edin. Biz ki neçə vaxtı videolar gəlmirdi, video gəlmirdi deyəndə əslində çəkə bilərdim videolar. Prosta institut saat başımı qatır, məndə daha xod qalmırdı video çəkməyə. Bugün nəsə ağlıma batdı, oturdum Arkham Origins çəkməyə. Bu oyunu da ümumiyyətlə davam eləməyəcəm, bir bölümlük çəkirəm, özüm oynayıb bitirəcəm oyunu. Bir dəfə bitirmişəm, o vaxtı pirat almışdım oyunu. Pirat almışdım, nədir? Pirat yükləmişdim. Endirim olanda da gördüm, endirim dedim. Aldım. Belə-belə işlər. Həqiqə çox çətin idi bu institut. Nə bilim, o sərbəz işləri, laboratoriya işləri falan təhvil verəndə adam konkret yorulurdu. Başqa heç nəyə axot qalmır. Ona görə video falan çəkə bilmirdim. Obri oyunlarda qaldığımız yerdən davam eləyəcəyik. Yəni, onu əl vurmamışam heç birinə. Harada qalmışıqsa, həmin yerdən davam eləyəcəyik. İndi burada, deyəsən, aşağıda bir məsələmiz var. Düşək oranı həll eləyək. Ləzzət evdə bu Batman oyunlarında döyüş mexanikası. Həri bu, gözə görüm. Bunlar nəsə kat işləyirdi bir təvə. Özü göstərir, yeni basanda combo işləyirsən üstündə. O da gələk 3-4 təvə dalbadal ovat uzarlar burasan ki, işləyə biləsən onu. Mouse-un çıxılısı gəlmir sizə. Mouse-um qırıldı. Balaca mouse işlədirəm, HP. Babat masum var idi, o qırıldı getdi sənə. Əslində düzəldə bilərəm, qırıldı deyəndə şunurunda nəsə problem var. Götürmür, şunurunda su toxunmadı. Aça bilmirəm yaxşı. Amma həll eləsəm babat olacaq. Sən də öldü, Allah neçə udar vursan təsir eləmir. Oğraşlar bilə-bilə belə qoyublar. Bunda deyəsən sorğulamalıydıq sonra. Səsim nə tər gəlir sizə, heç mikrofonu zadə düzətməmişəm. Tənzimləyə bilsəydim. Bu yenə belə yoxlamaq üçün çəkdim də bu videonu. Tənzimləmələri sonra eləyəcəm. Pinguvini axtarırıq biz. Penguin. Pinguvin nə idi lan, həpsi çıxdı, pinguin. Ovay da kişinin. Əlində öldü, uğraşın. Arda dala mı? Aşağı, baş aşağı tutun. Zor. Yəni ki, alt yazıları öz başa düşürsünüz, ya da tərcümə eləməyə ehtiyac yoxdur. Sən ən zor Batman modelləməsi məncə bu oyundadır. Super, ağzına filan o quruluşa baxın, o zor deyək konkret. Because I am Batman. Siqnalı biz nəsə deyim, izləyə bilmirik də, nəsə signal jamming zaten. Siqnalı itirən antiset qoyublar da, nəsə siqnalı tapa bilmirik. Level up, nəsə yüksəldi, nə yüksəldi, bunu yüksəldi. Bunda əsas problemi yoxdur, güllələrdən qaça bilsə. Əsas güllələrdir problem. Bu oyunu da müvəqqəti oynayıram, yəni video üçün müvəqqəti, yoxsa bir iki günə bitirəcəm bu oyunu da.
Təzə oyunlar bilmirəm, başlayaq başlamaya. Fallout 4-dən başlamaq istəyirəm, bir tərəfdən də istəmirəm. Nə bilim, ömrümdə Fallout oynamamışam. Ümumiyyətlə RPG oyunlarına çox marağım yoxdur. Bir ara Skyrim oynadım, onu da heç çətin idi, heç axıra çatdırmamış. Bağladım, getdim. İndi hara getməliyik? Düz qabağımızdadır. Hər bu qol qırma. Super, sən ürəyim gedir. Babat, slow motion. Enigma da öldürüb ya konkret. Ay bilə, nə oldu? Yazacaqım. Kontrolsu dəyişməmiş ama. Game options. No. So. Sən mouse aşağı edirəm, yuxarı gedir, yuxarı edirəm, aşağı gedir. Öldürüb, konkret öldürüb. Sən söyüq-söyüq zarafatlar. Why are you doing this, Enigma? Direct, I like it. Don't help them. Gotham's sullied. It's filled with brutes who control this city through violence and intimidation. You didn't answer my question. Because you didn't let me finish. Əsəbləşdim. You're doing is no different than stealing. There's nothing refined about it. Your response is as predictable as it is banal. Goodbye. Now I can access the SIM card I took from that arms dealer and hack Penguin's communications. Yes, I'm Penguin's yerin tapmalı. Penguin's pretty pissed off about the deal going south. Yeah, if I was involved in that, I'd be on the Nəsə elə bil ki, gözə görə. Nəsə dalğanı izləyib onun yerini tapayıq, dovşum. Lori dildə deyim. İki dənə deyir onun. Antenası var da. Gedək on söhbətlərin əll eləyə. Arkham Knight kompüterə yaxşı çıxmadı. Mən də heç yaxşı oynaya bilmədim, düzün deyim. Zor olardı, normalə çıxartmadılar da o bir oyun. Bir oyun iki də kompüterə normalə çıxmadı. O oyundan oyun olmaz. Belə, bu da harda deyə. Qotamın ən axırıncı. Razı qol qurma, Pedro, Sambo, nə bilim nə. Yadırqamışam bu işləri, Quran haqqı video çəkməkdir, danışmaqdır.
Ulan haqqı... Nə oyun oynayırdım, nə bir şey. Video səhmiyyəndə heç oyun da oynamırdım. Haqqı axot yox idi, komputerdə oyun oynamaq. Allah bilə açırdım, mal kimi deyərdim komputerin qabağında, nəm YouTube, motor, ora bura fırlanırdım. Gedirik o birinə. Səhə bunlar bilə-bilə belə uzaq qoyublar ki, vaxt geçsin də oyunda. Oyun oynanış sürəsidir nədir o, uzun olsun. Qısa basım görüm o bilə. Bunların ikisinin tapancası var. Başqa kim var burada? İki nəfərdir. Bunu elə yerində cəll edək. Rəhəmin oğluna bax. Gör, haradan hara atdı. Gəlin, bura həll edeyim, crime. Crime nə? Baba dava çubar. Bilirəm, mausun səsi başınıza düşür. Amma baxmaq məcburiyyətində də deyil, hesab edirəm, onu da deyim. Nəsə videolar cəməli izlənmir. İzlənməmək də axotsuzluq yaradır, konkret həvəsdən düşür adam ki, bilə, nəyə 30-40 nəfər baxırsa mən neyirəm ki, da o videonu çəkmiş. Zaten mənim video çəkməyəndə abunələrim lap çox artırıb. Sənə var, video çəkmədim 38 nə qədər abunə var. Fiz ki, artış deyil ha, video çəkməməyəmə. Bələ, bunlar neçə nəfərdilər, hədir. Uy, bələ. Qutarın da la. Bələ. Sadəcə bir udarıq sanım qaldı. Yox, bir udarıq qalmayıb. Sən burada ölməsə yaxşı. Deyə, öldük. Hə, dostlar, videonu da burada qutaraq. Bilmirəm bir sonraki video nə olacaq, amma oyunları qaldığımız yerdən davam edəcəyik. Qaldığımız yerdə davam edəsək də təzə oyunlara başlayacaq da. Daha əvvəlki oyunlardan bezmişsə təzə oyunlara başlayarıq. Problem yoxdur. Neysə, sağ olun, özünüzə yaxşı baxın, abunə olun, bəyənin, paylaşın, dəstək olun. Sağ olun.